binanı tikərkən planlama nəzərə alınırmı? həyat, uşaqların oynaması, avtomobilləri parkinq üçün. bu sahələr nəzərə alınırmı, yoxsa elə tikdim, sattım, pulun gəldici cibimə və salam. necədir bu məsələ? sakinlər narazıdır, vətəndaşlar narazıdır. bizim mürvət bu məsələni işıqlandırıb daha ətraflı süjetli izləyəcək. bura destadır bu yerə, bu binanın yerə. 654 mənzil tikiblər burda. Gecə burdan yol keçmək olmur. Burda yaşayanlar da burda maşın saxlamaqaldı. Saxlaya bilmirlər. Nə uşaqlar çıxır oynaya bilir, nə edə bilər. Ola da uşaqlar gəlir bizim həyətdə oynayır. köhnə yaşayış binasının həyətində yeni çoxmərtəbəli bina tikilir amma bir də fikirləşin ki bu bina tikilib istifadəyə veriləcək burada onlarla ailə yüzlərlə sakin yaşayacaq amma binanın avtomobil saxlamağa, böyüklərin oturmağa, uşaqların oynamağa bir normal həyəti olmayacaq qəbər sovetin dövrlərində binanı tikirdi hesablayırdı onun hesabına uşaq bağçaları tikirdi bilirdilər ki burada 300 dənə ailə yaşayır bunun 150 uşağı olacaq sonra bağçaya gedəcək məktəbin də tikilib. İndi binara tikilən məktəbi var, nə yeri bağçası var, nə də bir şey. Cəmiat qalıb pis günə. Belə əksəriyyətində yoxdur. Uşaqların oynaması üçün də yeri yoxdur. Sakinlər oturub harda səyləşmək, istirahət etmək üçün də yeri yoxdur. Vaxt belə də vericəz. Bu binalar heç də xoşa gələn binalar da deyil. Qarşısında da orta məktəb var uşaqlar çıxırlar. Yəni səhər-səhər burada belə bir basdırılıq olur ki, insan yerə yeriyə bilmir burada, hərəkət edə bilmir. Bax, belə bir vəziyyətdir. Əlbəttə ki, olmalıdır. Əyləncəli yerləri, yəni istirahət yerləri. Məsələn, siz ev alsaz, baxarsınız məsələn binanın həyəti var ya yox. Baxmana baxaram, amma kimdə ona baxar? Pərakəndə şəkillər tikilmiş binalar səbəbindən hal-hazırda əksər binaların həyəti yanı sahələri yoxdur. Avtomobil parkları, uşaqlar üçün əyləncə meydançları olmama səbəbindən kəskin -tük şəkildə sıxlıqlar da yaranmışdır. 654 mənzildir 4 binada. Bu 654 mənzilin 300-ü maşını olacaq. O maşını harda saxlamalıdır? Bəs bu binanı tikəndə, tikərkən fikirləşmir və mənim sakinim harda oturacaq, harda dayanacaq və onu şəhərin məri fikirləşməli idi. O icazəni o verir. 2018-ci ildən paytaxt Bakıda tikintilərə icazəni Dövlət Şəhərsalma və Arxitektura Komitəsi verir. Artıq bir neçə ildir ki, qaydalar da dəyişib və MTK-lar qarşısında sərt tələblər qoyulub. Həm normativlərə əsasən tikinti şirkətləri tikəcəkləri binada yaşıllıq ərazilər qeyd olunub, binalar arası məsafələr qeyd olunub. Gördüyünüz bu yaşıllıq, abaddlıq və başqa sakinlərin istirahət güşələri mövcuddur və olduğu kimi də bu təhvil veriləcək. Layihədə hər hansı noksan aşkar edildikdə isə tikinti dayandırılır. Onun aradan qaldırılması üçün müvafiq icra hakimiyyəti, layihəçi və ya sifarişçi məlumatlandırılır. Noksan aradan qaldırıldıqdan sonra tikintiyə icazə verilir. Amma layihədə binalar ətrafında avtomobillər üçün parkin yerləri nəzərdə tutulmur. Vətəndaş öz avtomobilini saxlamaq üçün binaların zirzəmisindəki pullu qarajlardan istifadə etməlidir. Aralda heç kim öz başına gəlib o boyda göydələnləri göyə çalamır də. Bunun bir imzalayanı, bir təsdiq edənlər, qurumlar var. O, nə bilim, təhlükəsizlik məsələsi binaya qədər məsafədə aralda tikilməlidir. O su, bu su dayanacağı uşaq meydançası. Bunu imzalayanda bilmir ki, o ərazidə vəziyyətinə yerdədir. Bilirlər və 5 metrlik yerdə 5 dənə bina ucaldılıb bilmirlər. Əlbəttə, Sonra bileyim. da başlayırlar ki, Bakıda parkinq yeri yoxdur, şəhər yönümlü deyil, o deyil, bu deyil. Elə bil mən icazə vermişəm. Kim icazə verir? Siz icazə verirsiniz də. Daşı daş üstə qoymaq olar, bəyəm. Sizdən xəbərsiz.